Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar artist Bəsti Sevdiyevanın səhhətində problem yaranıb. Big Az xəbər verir ki, müğənninin ayaqlarında ağrılar yaranıb. Bu haqda İlgizlə İzlə proqramında deyilib. Bildirilib ki, Bəsti Sevdiyeva artrozdan əziyyət çəkib. Ona kök hüceyrə plantasiyası ediləcək. İnteraz televiziyasının operatoru Nizami Eyvazov 33 yaşında vəfat edib. Bir az xəbər verir ki, bir neçə il əvvəl hepatit virusuna yoluxan Nizami Eyvazov qara ciyər sirozundan əziyyət çəkib Allah rəhmət eləsin.